Bu praktika xüsusilə kömək edir həyat enerjisində olmaqdan əlavə olaraq intuisiyamızı gücləndirməyə çox kömək edir. Əlləri tutruq demək Dhyan Mudrada əllər yanda, baş barmaqla işarət barmağı birlikdə digər barmaqlar açıq. Əllər tutruq yana, çiyinlər arxaya, gözlər yumulub, gözlərimiz bir balaca açıq qalır və diqqətimizi, baxışlarımızı yönləndiririk burnumuzun ucuna. Nəfəs. Ağızdan 2 nəfəs alacaq, 2 qısa nəfəs və burnumuzdan nəfəsi verəcəyik. Deyim ki, ilk dəfə bu praktikanı edən insanlar bir müddət ola bilər ki, praktika etdikləri zaman müəyyən baş ağrısı olsun, amma bu normaldır, praktikaya davam edə bilərsiniz. Başladıq. Ovucularımızı sıxırıq bir-birinə, bütün əzəllərimizi sıxırıq. Nəfəs verdik. Yenidən dərindən nəfəs alırıq. Tutduq nəfəsi, əzəlləri sıxırıq. Bütün əzəlləri, bütün bədənimizin əzəllərini möhkəm sıxırıq. Nəfəs verib rahatlaşdıq. Dərindən nəfəs alırıq, Leyla. Əlləri qaldırdıq yuxarı, bütün barmaqları açırıq, qaldırdıq yuxarı, dartılırıq. Dərindən nəfəs aldıq və bacardığımız qədər nəfəsimizi tutub saxlayıb, yenə də bütün əzəlləri sıxırıq. Nəfəs verib, rahatlaşırıq. Gözlər yumulu, diqqət nəfəsdə rahat və dərindən nəfəs alıb veririk. Nəfəsi və bədənimizi müşahidə edirik. İcazə veririk, bütün düşüncələri buraxaq, ağlamız tamamilə sakitləşsin. Bu sakitliyin həzzini alın. Daxilinizdəki həzzi hiss edin. Yavaşca gözlərimizi açırıq. Namaste. Namaste.